videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Hazırda söhbət təkcə Laçın şəhərinin Azərbaycanın nəzarətinə verilməsindən getmir. İrəvan 10 noyabrda imzaladığı sənədin müddalarını əməl etmir. İrəvan danışıqlar masasında əlini gücləndirmək üçün Laçın dəhlizi, ərazilərin minalardan təmizlənməsi, Azərbaycan və Ermənistan arasındakı sərhədlərin müəyyənləşdirilməsi kimi məsələlərin həlli istiqamətində müsbət addımlar atmaq istəmir. Bunu publikaza açıqlamasında Türkiyə ordusunun ehtiyatda olan generalı Yücel Karauz son günlər Azərbaycan-Ermənistan münasibətlərində baş veren proseslerden danışarken deyib. General Mayor Yücel Karauz bildirib ki, dolayısıyla Laçın şehri ve evvelki dəhlizin keçdiyi yolun üzerindeki yaşayış məntəqələriyle bağlı adımların atılmayacağı təqdirde 10 noyabr 2020-ci ilde imzalanan ateşkes razılaşması pozulmuş sayılır. Stat. Bu benim şəxsi yanaşmamdır. Avropanı ve Amerika Birleşmiş Ştatlarını ayağa kaldırmağa çalışan Rusiyaya isə məğlubiyyəti kabul edeceğim. Her şartla razılaşıram. Türkiye ve Azerbaycanla münasibət yoluna koyacağım deyən Ermənistanın baş naziri Nikol Paşinyan səhər başqa fikir söylüyor, akşam isə tamam fərqli açıklamalar verir. Beləliklə, əgər ateşkəs razılaşmasına əməl edilmirsə, deməli, həmin üç tərəfli bəyannamə də qüvvədən düşüb. Beynəlxalq hüquqda da bu cür təsbit olunub. Belə olan halda, Azərbaycan ordusu və Azərbaycan dövlətinin bu məsələni öz milli güc ünsürləri ilə həll etməkdən başqa çıxış yolu qalmır. Azərbaycanın gücdən istifadə edərək bu məsələni həll etmək gücü və qərarlılığı iradəsi də var. 10 noyabr razılaşmasından 18-19 aylıq bir zaman keçib. Ötən gündə mina partlayışı nəticəsində işğaldan azad olunan ərazilərdə bir nəfər yaralandı. Ermənistan isə hələ də mina xəritələrini Azərbaycana qaytarmaq istəmir. Üstəlik, Qazağın 7 kəndinin qaytarılması məsələsi də var. Statın sonu. Yücel Karauzun sözlərinə görə bu kəndlər mütləq şəkildə qaytarılmalıdır. Stat. Amma İrəvan həmin kəndləri sərhədlərin demarkasiya və delimitasiya prosesinə daxil etməyə çalışır. Laçın dəhlizinə nəzarəti Azərbaycan etməlidir. Çünki bura beynəlxalq hüquqla Azərbaycan ərazisidir. Ermənistan bu məsələyə də barmaq arası yanaşır. Bütün bunlar 10 noyabr razılaşmasının ortadan qalxmasına əsaslı səbəblər yaradır. Azərbaycanın səbri qalmayıb. Bu problemlərin bir an əvvəl bitməsi üçün rəsmi Bakı istənilən addımı atmaq iqtidarındadır. Ermənistanın son addımları Azərbaycanın modernləşmə, turizm, iqtisadi inkişaf və digər istiqamətlərdəki regional layihələrin önünə keçməyə hesablanıb. Zaman baxımından Azərbaycanın gözləməyə gücü qalmayıb. İrəvan bütün bunları nəzərə alaraq öz addımlarını atmalıdır. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.